Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondu az öncə yeni məlumat yayıb. Doğru Xəbər Azərbaycan bildirir ki, fondun məlumatında deyilir. Martın 15-də bütün Respublika üzrə pensiyaların tam ödənilərək yekunlaşdırılması nəzərdə tutulub. Bildirilib ki, həmin gün eyni zamanda güzəşli şərtlərlə pensiya hüququna malik olan şəxslərin pensiyaları da tam şəkildə veriləcək. Məlumat üçün xatırladaq ki, Bakı, Sumqayıt şəhərləri, eləcə də Abşeron rayonu üzrə mart ayının pensiyaları martın 7-də ödənilib.